dostlar, əziz məni dinləyən bu anda insanlarımız, nə bilim, şəkər bura, paxlava, səməni, yeni il, ruzi bərəkət və s. kimi sözləri. Doğur hər tərəf, əlvan nura boyanır, yaşıllaşır dağdərə, yuxusundan oyanır. Güllər əlvan çiçək açır, arzular diləklər böyüyür. Aləm cənnətə. Ağa Eva Novruz bayramına mahnı yazacaq. Amma bir istəyim var. Bunu mən tək yazmaq istəmirəm. Zinzalə, Ağa Eva artıq Novruz hazırlıqlarına başlayıb. Amma ona bu işdə sizin də köməyiniz lazımdır. Daha ətraflı isə gəlin sujetimizdən baxaq. Daha müasir eşidəcəyi Novruz haqqında bir mahnı yoxdur. Və belə deyək, bu təşəbbüsü öz əlimə almaq istəyirəm. Durma kənada, şirin nəğmələ deyək, Novruzu bayram edək, həyatı bayram. Bəzənir hər bir evin süfrəsi, ruzi bərəkətdir bu Novruzun təhvəsi. Mən dünyada çox tanınan və sevilən Coca-Cola şirkətinin nümayəndələri ilə görüşdüm və söhbətin içində bu ideyamı bölüşdüm onlardan və bu ideya çox cəzb etdi onlar. Güzellerde bir barışsın, haydi durma kenara, birlikte yallı gedek, Novruzu bayram edek, hayatı bayram edek. Coca-Cola'nın desteğiyle ve Novruz mahnısı .com saytına toplanan sözlerle mühteşem mahnısında sevenlerine təqdim etti. Deyir ki, ona bu işdə Coca-Cola da dəstək olur. O ideyan onlarla bölüşəndə çox onlara maraqlı gəldi və mənə dəstək olmağa qərarı aldı. Haydi durma kənarda, birlikdə yolla gedək, Novruzu bayram edək, həyatı bayram edək. Haydi durma kənarda, yeah.